Medical Media təqdim edir. Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Xoş gördüyü hər birinizi 3 pozitiv xanımın təqdimatında qadın çağı verilişi artıq efirdədir. Gözünüz bizdə olsun, biz başladıq. Bura çox maraqlıdır. Başladıq. Ekran qarşısında bizi izləyən bütün izləyiciləri salamlayıram. Və məsləhətim budur ki, çaylarınızı əlinizə alın, ekrana yaxın əyləşin. Çünki qarşıdakı qadın çağı çox maraqlı olacaq. Əziz xanımlar, övladlarınız ət sevmir, onda bugünkü menyu sizin üçün daha maraqlı olacaq. 3 pozitiv xanımın təqdimatında qadın çağı verilişi artıq efirdədir. Gözümün önündən getmir o son baxışə. Yarım stəkan yumru düyü, tomat pastası. Hal-hazır ki, silikonlar ömürlükdür. Deməli, kompleks var. Bunu da özümə qəbul edirəm. Əzizə çatdıraq ki, Space Nefrində qadın çağı verilişinə baxırsınız. Dəyərli xanımlar, biz çalışırıq ki, hər zaman sizi maraqlandıran mövzular ətrafında müzakirələr aparaq. Əgər sizi də maraqlandıran hər hansı bir mövzu varsa, bizim sosial şəbəkələrimizə yazıb göndərə bilərsiniz. Qadın çağı yazırsınız və aktiv olursunuz və düşünürəm ki, bizi izlədikdə zövq alırsınız. Onu da qeyd etmək istəyirəm ki, ilk verilişimiz efirə getdikdən dərhal sonra bizə xoş sözlər yazdınız. Təşəkkür edirik. Biz də çalışırıq ki, bu bir neçə dəqiqə ərzində sizə yararlı olan veriliş təqdim edək. Bu, əlbəttə ki, bizim komandamızın uğurudur. Keçid alırıq mətbəxə. Mərvi, vəziyyət necədir? Əla. Bugün xanımlarımıza az öncə qeyd etdiyim kimi, övladları əgər ət sevmirlərsə, bugün ekrana daha yaxın əyləşin. Bugünkü menyumuzda mərci şorbası aiddir. Bəzi mən hazırlıqları elədim, çünki efir saatımız çox qısa olduğu üçün mən burada çatdırmıram yeməkləri tam şəkildə təqdim eləməyə. Deməli, mərci şorbasına 2 stəkan qırmızı mərci, yarım stəkan yumru düyü, tomat pastası, qırmızı bibər, kəkotu, 2 qırmızı bibər belə yəni aiddir, 1 pomidor, kərə yağı və duru yağ. Bunun gedişatını siz birazdan mənimlə birlikdə izləyəcəksiniz. Bunun içərisində isə ət sevməyən uşaqlar üçün xırda-xırda deməli hazırlanmış küftələr aiddir. Bunu da əvvəldən pişirmişəm. Tam fərqli bir şəkildə olacaq mərci supumuz. Yəni, mərci supunun içində ətin tamı heç gəlməyəcək, əziz xanımlar. İkinci isə uşaqlarımızın çox sevdiyi marketdə rahatlıqla tapa biləcəyiniz belə çörəklərin arasında xırda-xırda doğranmış mal ətindən hazırlanmış burgerimiz olacaq. Çox dadlı olacaq. Bunun üçün bizə lazımdır göbələk, qaymaq, belə marketlərdə Holland pendir, az dərəcədə pişmiş can əti və marinə edilmiş xiyar daxildir. Birazdan gedişatı hamız birlikdə izləyəcəyik. Buyurun. Təşəkkür. Sağ olun. Düşünürəm ki, uşağı olan valideynlər əllərinə bir qələm, vərəq götürüb və Nərvinin dediklərini yazırlar. Biz veriliş boyunca Nərvin xanımın dediklərini yenidən xatırladacaq sizə. Düşünürəm ki, xanımlarımız ekran qarşısına daha yaxın əyləşməlidir, çünki onları dərindən maraqlandıran bir mövzuya toxunacaq. Bütün xanımların yaralı yeri olan və daha gözəl görünməsinə çalışan sinə böyütmə əməliyyatından danışacaq. İstəyirəm, Aytən davam eləsin, həm qonağımızı təqdim etsin, həm qonağımıza da bütün sualları verəcək ki, bir saat boyunca bütün bu prosesi əhatə edək. Bəli, dəyərli izləyicilərimiz, artıq bildiniz ki, biz nə haqqında danışacaq. Suallar çoxdur, hər bir xanımı düşündürən suallar var, amma bütün suallara əlbəttə ki, bizim qonağımız cavab verəcək. Vaxt itirmədən dəvət edək. Plastik cərrah Şəbnəm Əliyeva bugün bizim qonağımızdır. Buyurun, Şəbnəm xanım. Sizi biraz gözlətdik, üzüldü sayın. Xoş gəlmiş. Sizi studiyamıza görməkdən çox məmnunum. Təşəkkür edirəm. Əminik ki, bugün bizi maraqlandıran bütün suallara ətraflı cavab alacaq.
Necəsiz? Sağ olun. İşləriniz necədir? Çox sağ olun. Yaxşı olasınız. Biz də yaxşıyıq və aktual bir mövzudur. Xanımlarımızı maraqlandırır belə mövzular. Hətta bizə də yazıb göndərirlər ki, bəlkə növbəti verilişdə belə bir mövzunu gündəmə gətirəsiniz. Biz də onların istəklərini nəzərə aldıq. Diqqətiniz bizdə olsun. Şəbnəm xanım, çox deyərdim ki, riskli bir əməliyyatdır. Amma riskli əməliyyat olduğu qədər də xanımların əhval-ruhiyyəsini qaldıran bir əməliyyatdır. Düzdür, proseslər çox uzun olur, ağrılı olur, kəsiklərin izi qalır, bu haqda danışacaq. Amma sonda, nəticədə qadın özünə baxarkən zövq alır. Bəzən bəylər deyir ki, xanımlar kimə görə bəzənirlər? Amma biz onlara demək istəyirik ki, biz bəylərə görə yox, özümüz üçün bəzənirik, özümüz üçün gözəl görünmək istəyirik. Ətraflı danışaqın ki, mən istərdim belə bir sualdan başlayaq ki, hansı yaş qrupuna daxil olan xanımlar bu əməliyyatı öz üzərlərində icra edə bilərlər? Hər bir xanım bu əməliyyatdan istifadə, müraciət edə bilər. Xanımları çox gözəl bir, yəni mən risk qrupuna daxil bir əməliyyat kimi baxmıram bu əməliyyata. Çünki estetik əməliyyatlar içərisində ən risksiz və ən belə deyim, xanımları komplekslərdən azad edən, xoşbəxt edən, bütün diskomfort hisslərindən azad edən bir əməliyyatdır bu. Və riski digər əməliyyatlardan belə deyərdim ki, nisbi olaraq daha azdır. Mən niyə o sualı sizə ünvanladım və o cümlədə mən həmin bir sözü işlətdim riskli. Çünki valideynlərin başı çıxmır, 14-15 yaşında övladın və sinəsi ürəyincə olmayanda əməliyyata gedirlər. Bu tərəfdən dedim ki, riskli bir əməliyyatdır. Yəni, maraqlanmalıdırlar, sizin kimi həkimlərdən soruşmalıdırlar və ayan da razılaşar mənimlə. Bir də görürsən, valideyn deyir ki, 14-15 yaş var övladımın, aparam əməliyyata. Bu düzgün deyil. Təbii ki, doktorumuz da qeyd etdi ki, bəlli bir yaşdan, 18 yaşdan sonra bu əməliyyata girilir. Şəbnəm xanım, istəyərdim, mənə çox maraqlıdır, ölçüyə və formaya pasiyent tək şəkildə qərar verir, yoxsa siz ona birbaşa müdaxilə edirsiniz? Xeyr, birlikdə. Yəni, həkimlə birlikdə pasiyentin, yəni pasiyentin istəyi də nəzərə alınır burada. Ancaq yenə də biz döş qəfəsinin ölçüsünə, süd vəzlərin quruluşuna, yəni uyğun olaraqdan öz məsləhətlərimizi veririk pasiyentə, yəni ortaq bir qərara gəlirik. Bəzən xanımlar var ki, aşırı böyük sinədən zövq alırlar, bəzi xanımlarımız var ki, normal sinədən zövq alırlar. Mən məsəl üçün, mənim ətrafımda belə bir xanım var idi, belə bir əməliyyat keçirmişdi sinə böyütmə. Mən baxanda onun sinəsini kifayət qədər böyük görürdüm, amma o çox narazı idi, hətta arada həkimin də günahlandırır ki, mən daha böyüyünü sevdim, o bunu etdi. Ona görə maraqlandırdım mən ki, yəni həkimlər təbii ki, bayaq qeyd etdiyiniz kimi döş qəfəsi nəzərə alınır. Bəli, ölçülər nəzərə alınır, burada bizim silikonun qoyacağımız yataq burada seçilir, orada biz ilk öncə pasiyenti biz əməliyyata almamışdan öncə bizdə çizimlər aparılır. Ölçülər aparılır və biz ona uyğun olaraq artıq silikonu seçirik. Və pasiyent əgər aşırı bir böyük ölçü istəyirsə, biz burada mümkün olacaq ən böyük ölçünü istifadə edə bilirik. Amma hamıda da, hər bir insanda da, hər bir qadında da bu mümkün olmur. Yəni, burada süd vəzinin kiçikliyi, döş qəfəsinin darlığı. Şəbəxəm, neçə saat çəkir bu əməliyyat? Yalnızca silikon əgər implantla sinə böyütmə əməliyyat edirsa, bu bir saat. Bir saat ərzində icra olunur. Bəs gələcəkdə süd vermək istəyən xanımlar bu əməliyyatı icra edə bilərlərmi öz üzərlərində? Təbii ki, təbii ki, ən zərərsiz əməliyyatlardan biridir. Yəni, silikon implant gələcəkdə övlad dünyaya gətirməyə, süd verməyə heç bir maniyyəsi yoxdur. Bəli, əziz xanımlar, eşidirsiniz də, ayan görürsən, gələcəkdə əgər ana olmaq istəyirsə hər hansı bir xanım, yəni heç bir narahatlığa əsas yoxdur. Tam rahat şəkildə gedib bu kompleksdən azad ola bilərsiniz. Şəbnəm xanım, maraqlıdır. Vizual görüntü də bizim üçün önəmlidir. Düzdür, bu kompleksdən azad oluruq, biz sinəmizi böyüdürük, amma görüntü olaraq izin qalmasını təbii ki, istəmirik. Belə bir metod varmı bu əməliyyatdan sonra? Ümumiyyətlə, implant necə yerləşdirilir? İmplantlar əsasən submamar bükükdən, yəni süd vəzin aşağı bükükü olur. Oradan ən çox yerləşdirmə yolu oradır. Sonra gili ətrafından yerləşdirilir və qoltuq altından yerləşdirilir. Bu, individualdır, həkimlərini seçirik. Bəli, individual olaraq biz pasiyentə uyğun seçirik. Məsələn, bəzən olur ki, süd vəzi böyütməklə yanaşı, burada dikləşdirmə əməliyyatından da istifadə etmək lazım olur. O zaman, məsələn, çox kiçik putozlarda biz gili ətrafından kiçik bir kəsiklə həm
dikləşdirmə əməliyyatını icra edirik. Eyni zamanda yəni silikon implantı yerləşdiririk. Və yaxud da submamar büküşdən istifadə olunur. Çox böyük bir ölçü istədikdə patient. Yəni burada silikonun yerləşdirilməsi həkim üçün də rahat olur. Yəni bir sahə olmalıdır, bir yataq olmalıdır ki, biz orada silikonu yerləşdirə bilək. Və bəzən də qoltuq altı sahədə yerləşdiririk. Ayan bir sual ünvanlayacaq sizə, amma ondan əvvəl mən bir sual da ünvanlamaq istəyirəm sizə. Çünki mənim ətrafımda olan xanımlar bildilər ki, bugünkü verilişimizin qonağı sizsiz. Bir dəfə mənim bacım əməliyyat olunanda başqa bir nahiyədən əməliyyat olunmuşdu. Onun yanında bir xanım uzanmışdı. Bunlar əməliyyatdan çıxıb gəlmişdilər və xanıma sual verəndə ki, hansı əməliyyatı icra eləmişsən? Söylədi ki, sinə böyütmə əməliyyatını eləmişəm. Amma Şəbnəm xanım çox ağrı yaşayırdı həmin xanım. Bilmirəm, bəlkə də həkimi düzgün seçməmişdi, əməliyyat düzgün olmamışdı. Xanım az qala o ağrıdan keyki açılır, ağrıdan şok vəziyyətinə düşər. Belə mi olur ağrı, yoxsa xanımlar qorxmaz? Deməzdiniz. Yox, deməzdim. Bəncə elə. Bu da individual. Bəli, fərdidir. Təbii fərdidir. Ki, yəni bütün əməliyyatlarda, bütün yəni prosedurlarda, sağalma dönəmidə, yəni reabilitasiya dönəmidə bu da fərdidir. Elə pasientlər var ki, yəni əməliyyatdan sonra heç bir ağrı hiss etmirlər. Hətta belə ağrı kəsicilərdən istifadə olunmur. Özləri belə. Bəli, mənim pasientlərim, xəstələrim olub ki, evə gediblər, məsələn, yazıram reseptdə ağrı kəsici, ağrı zamanı istifadə edin. Soruşduqda istifadə etmişsiniz deyirlər, yox doktor, heç ağrı kəsiciləri istifadə etmədim, ehtiyac duymadım. Nə gözəl. Yəni, bəzən də olur, çox həssas insanlar olur ki, həssas xanımlar olur. Bəli, onlar həssas olur. Amma ümumilikdə belə götürək ki, qorxulu bir şey yoxdur. Xanımlar rahat şəkildə komplekslərinizdən azad ola bilərsiniz. Şəbnəm xanım, studiyamıza gələndə siz özünüzlə silikon deyirik də buna. Bəli, silikon implantlar. İstəyərdim buna həm toxunu, amma mənim üçün çox maraqlıdır. Həm də siz bu haqqıda məlumat verəsiniz. Nə dərəcədə təhlükəlidir? Bunun nə dərəcədə düzgün deyim, partlama, nə bilim, cırılma, bilmirəm nə cür ifadə edim fikrimi. Ehtimalı var mı? Bunu deyim. Çünki yəni, hal, yəni müasir tibbdə artıq təsdiqlənmişdir ki, silikon implantların heç bir zərəri yoxdur orqanizmə. Yəni orqanizm tərəfindən tam yəni heç bir reaksiya vermədən qəbul olunan implantlardır və bunların partlama, deşilmə, məsələn, heç bir, bəli, bəli, isəncə artıq bütün dünya. Bəs biz o silikonları seçərkən hansı ölkədə istehsal olunduğuna bir dair məlumat əldə etməliyik mi? Düz indi ölkənin adını çəkməyəcəyik. Yəni, belə deyim, yəni bizim respublika, yəni bütün dünyada olduğu kimi, bəli. Bizdə də sırf qəbul olunmuş lisensiyalı implantlar mövcuddur. Biz də onlardan istifadə edirik. Yəni, bütün dünyada hansı... Tam olaraq qarantin edirik. Yəni, Almanya istehsalı da var, Hollandiya istehsalı da var, Fransa istehsalı da var. Yəni, hamımız, bütün həkimlər, belə deyərdim, dünya plastik cərrahları, Azərbaycan plastik cərrahları ilə bir aid olmaqla, yəni, bu silikonlardan istifadə edirlər. Bunların heç bir deşilmə, ağırlıqdan, travmadan heç bir deşilmə və hətta belə, belə deyim də, 1% belə olsa nəsə bir şey, bunun daxilindəki silikonun dağılma ehtimalı yoxdur. Bəs deyək ki, ilk qarantilidir bu? Bir dənə bu sualı cavabı alıq sizdən. İndiki silikonlar ömürlükdür. Ömürlükdür, nə gözəl. Bəli, bəli, ömürlükdür. Ancaq necə? Müəyyən müddətdən sonra süd vəzi quruluşunu dəyişə bilir. Aydındır. Yaşla əlaqəli mi deyim, kökəlib arıqlamaqla əlaqəli mi deyim, dəyişə bilər. Bu zaman pasientin istəyindən asılı olaraqdan o silikon dəyişdirilə bilər. Ancaq hal-hazır ki, silikonlar ömürlükdür və ilk illər 6 ay müddətdən kontrol, sonra 1 il. Hər il pasienti kontrola göndəririk, yəni silikonlar həkim nəzarətində olmalı, çox gözəl. Studiyamızın musiqili qonağı da var. İstəyirəm Aytan xanım musiqili qonağımızı təqdim etsin, çünki çox dinamik xanımdır. Bəli, çox sevirəm bu müğənnini və düşünürəm ki, hər bir gənc nəsil onun mahlarını sevir. Çox sevə-sevə də dinləyirəm həmin xanımın mahlarını və mən deyərdim ki, ayan, həmin müğənni, birazdan təqdim edəcəyim müğənni Azərbaycan estradasına yeni nəfəs gətirir. Söhbət kimdən gedir? Əlbəttə ki, Nərmin xanım Kərimbəyovadan. Buyurun.
otağımızı çox möhtəşəm bir qoxu bürüyüb. Nərvin, nə hazırlayırsan bugün? Az öncə qeyd elədim. Proses bəli, hansı yerdədir? Bəli, əsas mən istəyirəm kameralar bu kremi çəksin. Bu, bayaq qeyd elədiyim kimi, qaymaqla Holland pendirin bir növü var. Onun qarışımıdır. Bir az da duru yağ əlavə eləyirik. Bu, burgerlərimizə çox ləzzətli bir tam verəcək. Holland pendirin hansı növüdür? Çedar. Onu da qeyd edək. Bu mərcimizlə, mərcimiz, yumru düyümüz, sarımsağımız, soğanımız burada qaynayıb hazırdır. Ancaq sousunu burada pişirirəm. Qırmızı biber, pomidor, tomat pastası, pul biber, kərəyağı, bir də duru yağ. Bu ayrıca pişəcək burada. Sonra əlavə eləyəcəm. Mən bu heç bu cür mərci supu sözün açığı illərdir bişirirəm, özüm də bu cürün görməmişəm. Xanımlar, övladlarınız ət sevmir, mənim də övladlarım ət sevmir. Ona görə də bu qiyməmizə bir azca kəkotu qatırıq. Kəkotunu qatırıq, tamını tam dəyişir. Uşaqlar çox sevir. Yəni, bunu qeyd eləmək istəyirəm, əvvəldən qaynadılmış. Bu qədər, yəni artıq hazırdır. Burgerlərimizi hazır eləyəcəm. Bu marketlərdə Hasan satdığını falqalara bükərək sobamıza qoyacam. Çox da gözəl bir burger alınacaq. Ev sayağı. Bəli, əziz tamaşaçılarımız, artıq studiyada elə gözəl bir ətir var, elə bir gözəl qoxu var ki, onu yeməmək günah olar. Amma çalışacaq ki, dadına baxaq. Çünki dada baxdıqdan sonra biz əlbəttə ki, qiymət verəcəyik. İndidən qiyməti vermişik, Mərvi 7 bal, 10 balı axırda verəcəyik. Xoş gəlmisiniz. Bir daha hər birinizi salamlayırıq. Yenidən bizə qoşulanlar da demək istəyirik ki, qadın çağı verilişinə baxırsınız. Mövzunuz çox maraqlıdır. Sinə böyütmə əməliyyatından danışırıq. Necə baxırsınız bu əməliyyata? Amma tam səmimi. Tam səmimi. Hər şeyə normal baxıram. Nə gözəl. Belə deyək. Ümumiyyətcə, hər şey həyatda. Əgər o mövcudsa, deməli, normaldır. Qəbul etməyi bacarmaq lazım. Seçimlərə zövmətlə yanaşmaz. Bəli, bəli. O məsələ artıq gəlir hər kəsin şəxsi seçiminə. Və yəqin ki, Şəbnəm xanım bunu təsdiqləyər ki, bəzən elə olur ki, insan bir əməliyyata başlayanda digərinə keçir, üçüncünə, dördünə. Bəzən bu artıq bir elə bir prosesə asılığa artıq keçir. Bəzən bu insan üçün pisdir. Amma əgər insan özündə tədabat hiss edirsə, bu həm xarici görünüşdən, dəhşətli kompleks. İnsanlar çox vaxtı heç deməzsən, elə bilirsən, hər şey əladır da. Bu niyə kompleks yaşasın ki? Amma o qədər kompleks də, hamımızda kompleks də var, onsuz da. Əgər bu böyük bir kompleksdirsə qadın üçün, doğrudan da yəni ona rahat edirsə bu məsələ və cərrahi yolla həll etmək istəyirsə, mən heç vaxt əleyhinə olan insanlardan deyiləm. Mən həm şey hesab edirəm ki, əsas odur ki, sənin mənəvi durumun yaxşı olsun. Sən özünü gözəl hiss etmək istəyirsən, gözəl görmək istəyirsən, bu səni özünə daha gözəl göstərəcəksə, olsun. Nərmin xanım, bəzən də heç ehtiyac yoxdur, amma ətrafdakı insanların psixoloji belə təzyiqi nəticəsində gedirsən, əməliyyat elətdirirsən. Amma o da var, insanların da düşüncəsi, bax, belə gəlin, bir-birimizə qarışmayaq və əgər mən istəyirəmsə əməliyyatı elətdirmək, edəcəm. Son 10 il ərzində, xüsusilə 5 il ki mən səhnədəyəm, 5-6 ilə keçir ki mən səhnədəyəm, ümumiyyətcə lupa altında, yəni baxılır səhnədə olan insan və həm də sosial şəbəkələrin, estetikanın ümumiyyətcə böyük təbliğatı dünyada və digər məsələlər, hamı indi çox insanlar bir-birilərinə bənziyirlər. Bunu da demək lazımdır ki, xanımların çoxusu bir-birinə bənziyir. Gözəldirlər hamısı, amma elə bil ki, hamısı bacıdır da bir-birinə. Bu da bir qəribə bir hissdir. Yəni, mən məsəl üçün bilirəm ki, mən uşaqlıqda burnumu sındırmışam. Lakin yaxşı da ki, belə yaxşı sındırmışam. Çox da gözə çarpmır da bu sınıq və heç vaxt hesab etmişmiş ki... Ondan Nəmin xan, bu yaşa qədər heç bir əməliyyat keçirməmisiniz. Yox, olub səhnədə olduğum üçün fikirləşdim ki, okey, amma adi həyatda bəlkə də bu mənə elə də narahat etməzdir. Çünki ümumiyyətcə, mən xarici baxımdan belə xüsusi kompleks yaşayan bir insan olmamışam. Halbuki həmişə həyat boyu artıq çəkilə mübarizədə olmuşam. Düzdür, mübarizə aparıram deyə deməli kompleks var. Bunu da özümə qəbul edirəm. Əgər kompleks olmayan insan tamamilə, o mübarizə də aparmır. Oysa bədir ki, mən əlayım, nə olub ki mənə? Elə də tanışlarım, dostlarım da var. Mən də elə insan deyirəm, mübarizədəyim. Amma deyim ki, dəhşətli formada, özümü öldürüm, yəni yox. Mən özümü qani edə bilirəm. Rahat insan, o komplekslər psixoloji hala keçmədiyi sürəcə hamımız da var. Əsas odur ki, özümüzü olduğumuz kimi qəbul olaraq... Paranoya olmasın. Bəli, tamamilə doğrudur. Şəbnəm, amma elə bir pasiyentiniz olub ki, deyəsiniz ki, ehtiyac yoxdur. Bəli, olur. Bu əməliyyatı elətdirmə, gözəlsə, amma yenə deyib ki, yox, bu əməliyyatı istəyirəm. Yox, bəli, təbii ki, olur. Əvvəldən deyirsiniz də bunu. Olur. Belə deyim ki, məsələn, plastik cərrahlar həm də bir psixoloqdurlar.
Olmalıdırlar, bəli. Hamısı deyirlər amma. Hamısı deyirlər, çox təəssüf edirik. Məsələn, pasiyent gəldi, ilk hətta biz onu görürük, ilk sözündən belə həkim bilir ki, o pasiyent yəni psixoloji durumu nə vəziyyətdədir və bu əməliyyatı niyə elətdirmək istəyir? Niyə elətdirmək istəyir? Çox olur bizdə elə xanımlar. Hətta mənim belə özümdə olubdu son zamanlarda. Məsələn, gəlmişdi bir xanım 35 yaşında üzgərmə əməliyyatı istəyirdi. Və mən onu müayinə etdim, özünə də başa saldım ki, xanım sizin ehtiyacınız yoxdur. Kiçik toxunuşlarla, məsələn, kiçik olur ki, smaskatlarımız yerini dəyişir, lipofillinglə, kiçik toxunuşlarla biz sizin istədiyiniz nəticəni verəcəyik. Amma sizə bu geniş bir smas lifting lazım deyil. Və sağ olsun patientim mənim sözümə qulaq astı. Anladı. Bəli, anladı. Amma hər zaman bu belə olmur. Bəzən bizi, məsələn, mənim yanımdan çıxıb, gedirlər başqa həkim. Başqa həkim. Hansı razılaşar, onun yanında. Bəli. Şəbnəm xanım, bayaqdan biz plastik cərrahiyyədə sinə böyütmədən danışdıq, yəni silikon vasitəsilə. Amma gəlin etiraf edək ki, aramızda aşırı böyük sinədən əziyyət çəkən xanımlarımız da var ki, bunlar nəinki vizual olaraq görüntü, normal həyat tərzində buna mane olur, sağlamlığına ciddi fəsad yaradır. Bu halda nə etmək olar? Belə xanımlar çoxdurmu? Sizə müraciət böyük sinədən əziyyət çəkən xanımlarımız çoxdurmu? Sizə müraciətdə nə kimi köməklik göstərirsiniz? Bəli, sizə deyim ki, məsələn, sinə böyütmədən çox, hal-hazır ki, bu bir neçə ildir ki, praktikamda görürəm, sinə kiçiltmə və dikləşdirmə əməliyyatları daha çox olur. Çünki xanımlar bundan çox əziyyət çəkirlər. Yəni, bu yalnızca olaraq görüntü baxımından yox, həm də sağlamlıq baxımından. Xanımlar çox əziyyət çəkirlər, məsələn, kürəklərində ağrılar, hətta kifoza qədər belə gətirib çıxarda bilir onurğa əyriliyinə. Boyunda ağrılar, kürəkdə ağrılar, məsələn, istədiyin geyimi geyinə bilməmək, submamar sahədə dəridə yəni problemlər yaranır, masirasiyalar yaranır. Belə el diliyi ilə desəm başa düşülsün, məsələn, pişməcələr, yaralar yaranır xanımlarda, bəli, çox qızartılar olur. Və bunun üçün xanımlar bizə müraciət edirlər, gigantomastiya deyilir buna və biz icra edirik kiçiltmə əməliyyatları. Xanımlar çox rahat öz həyatlarına davam edirlər, çox xoşbəxt. Mən də ətrafımda daha çox adam, yəni kiçiltmə əməliyyatından keçib. Təzəlikçi bir qoxumum da, Allah şəfa versin hamısına. Amin. Çünki doğrudan da yəni o əziyyət verən bir məsələdir. Çünki bel ağrıları, elə bir ki, sən bir neçə kilo özündə daşırsan, davamlı olaraq elə bir təzyiq altında yox. Hətta elə şəkildə Guinness-lərin rekordlar kitabına daxil olan xanımlar da var. Belə deyim, mən özüm də xəstələrimdə görmüşəm, alt baltalları o qədər ağırlıqdan kəsir ki, məsələn, onun altına xanımlar qubqa falan belə yerləşdirirlər ki, o dəri yaralanmasın. Yəni, o qədər əziyyət çəkirlər xanımlar. Bir çarəsi var, çox rahat şəkildə icra olunur. Belə, yeri gəlmişkən istəyərdim, sual verəm Şəbnəm xanım. Onkoloji xəstələr var, buradan hər birinə şəfa diləyirəm ki, özləri istəmədən süd vəzlərindən azad olmaq məcburiyyətində qalırlar. Bu tip xəstələr də, əminəm ki, sizə də müraciət edənlər var. Hansı müddətdən sonra onlar? Bu süni silikonların onların orqanizmə ziyanı varmı, yoxmu? Bu haqda da danışarsınız. Yəni, onkoloji xəstələri biz mamoluqlarla bir işləyirik. Yəni, tək qərar vermirik biz onların əməliyyatına, yəni əməliyyat vaxtına, əməliyyatın taktikasına. Biz onlarla birlikdə qərar veririk. Amma yenə də, məsələn, onkoloji xəstələrdə olur ki, bəzən sırf tam toxuma götürülür, süd vəzi götürülür. Və onların bildiyiniz kimi xüsusi terapiyaları olur əməliyyatdan sonra. Onları tam tamamladıqdan sonra artıq rekonstruksiya əməliyyatına qərar verilir. Və burada əgər dəri deficiti varsa, ilk onca orada pasiyentə ekspander yerləşdirilir, dəri tamlığı genişləndirilir ki, ora silikon yerləşdirmək mümkün olsun. Yəni, bu etaplı bir əməliyyat kimi edir. Həkim nəzarətində olan bir əməliyyatdır. Qadınlara da buradan səslənək ki, vaxtı-vaxtında həkim müayənəsindən keçsinlər. Yəni,
iş daha çox belə gərgin vəziyyətdə olanda getməsinlər həkimə. Onda həkimin də artıq əziyyəti çox böyük olur. Hətta güclə bizə düşür ki, onun sağalma prosesi çox uzun çəkir. Ona görə vaxtı-vaxtında həkimə müraciət etmək lazımdır. Mən həyat boyu, yəni həkimlərin ailəsində böyümüşəm deyə, həyat boyu bu söhbətlərin içindəyəm də. Anam ultrasəs müayinəsində 30 ilə yaxındır ki, işləyir. Və həmişə deyir ki, qadınlar özləri palpasiya eləməlidirlər, öz süd vəzlərini, özləri palpasiyanı, toxunuşuna, özləri hiss eləməlidirlər. Nəsə törənmə varmı, kobudluq, nəsə bir narahatçılıq varmı, qızartı varmı? Özləri etməlidir ilk öncə mütəmadi olaraq və sonradan həkim, əgər nəsə bir şübhə varsa, mütləq ki həkimə müraciət etməlidirlər. Yoxsa ki gəlib çatır nə vəziyyətə, heç fikir xəbəri yoxdur. Xüsusilə də iri süd vəzlərində problemlər daha çox olur da. Ona görə də biraz diqqətli olmalıyıq özümüzə qarşı. İldə bir dəfə xəstəliklər də çoxdur. Ən azı ildə bir dəfə müayinədən keçmək. Çünki bu xəstəliklər də çox geniş yayılır. Qənaətə gəlirik ki, yalnız vizual görüntüyə yox, həm də mamoloqlarımıza zamanında, vaxtında müraciət edək ki, bugün bizim plastik cərrahlarımız da rahat öz əməliyyatlarını icra edə bilsinlər. Ən azından sağlamlığımız buna müsait olsun. Qoç, çox mürəkkəb, ağır gündür. Sizə birbaşa dəxli olmayan münaqişəli situasiya yaranacaq. Məğlub tərəfi dəstəkləsəniz, itkilər verə bilərsiniz. Maliyyə maraqlarınızı müdafiə edin. Şübhəli layihələrə, avantyuralara qatılmayın. Pulla və ya əmlakla risk etməyin. Günün ikinci yarısında yaxın ətrafınızdakı insanlarla mübahisələr adi günlərlə müqayisədə daha çox olacaq. Neqativ emosiyaların təsiri altına düşməyin. Sadəlövh insanların təkliflərinə aldanmayın. Axşam saatlarında normal istirahət edin. Buğa asan olmayan qarışıq və şübhəli gündür. Məqsədə aparan yolda ciddi problemlər və çətinliklərlə qarşılaşmağınız istisna deyil. İradəli və qətiyyətli olmaqla bərabər inadkar olun. Tərəfdaşlarla müttəfiqlər sizi dilə tutaraq optimal variant təklif etsələr də məqbul bildiyiniz yolu seçin. Maraqlarınız və sizə bel bağlayan istəklər arasında seçim məcburiyyətində qala bilərsiniz. Günün ikinci yarısında qərarlarınızla əməlləriniz yaxın ətrafdakı insanlara qəribə təsir bağışlaya bilər. Axşam saatlarında aktiv olun. Əkizlər, gün maraqlı görüşlər vəd edir. Sizi tez anlayacaq, hisslərinizi dərk edəcək insanlarla qarşılaşa bilərsiniz. Bugün başlayacaq romantik münasibətlər harmonik inkişaf edə bilər. Bunun üçün hadisələrə süni təkan verməyin, təzyiq və pressinqlərə əl atmayın. Günün ikinci yarısında enerjiniz dağıdıcı səciyyə daşımamalıdır. Texnika və ya avadanlıq sıradan çıxa bilər. Sükan arxasında çox vaxt keçirməyinə dəyməz. Axşam saatlarında gəzintiyə çıxın. Xərçəng, diqqətli, sayıq, sərv vaxt olun. Xırdalıqlara və ilk baxışdan önəmsiz təsir bağışlayan detallara fikir verin. Yaxın gələcəklə bağlı qayğılar, təlaş sizdə narahatlıq yarada bilər. Bütün diqqəti mühüm, aktual işlərə yönəldin. Maraqlı təkliflər alsanız da tələsməyin. Tələsik qərar ziyanlıdır. Amma süst və asta gəldi olmayın. Geciksəniz, bədxalq və ya rəqiblərdən biri sizi mütləq şəkildə qabaqlayacaq. Günün ikinci yarısında alış-verişdə bədxərclik eləməyin. Problemlərin həllində orijinal olun. Yardım istəməkdən çəkinməyin. Şir, sənədlərlə iş və ya hesablamalarla müqayisədə ünsiyyət, təmaslar daha xoş keçəcək. Dəqiq və səliqəli olun. Saygılı davranmağınız gərəkən yerdə düşünməmiş addımlar atsaz, çox ağır fəsadlarla qarşılaşa bilərsiniz. Yaradıcı yanaşma tələb edən işlərdə isə irəliləyişlər ola bilər. İntuisiya sizə dürüst yol göstərəcək. Təcrübəli insanların məsləhətinə qulaq asın. Günün ikinci yarısında səfər və ya səyahətə çıxmaq fikriniz varsa, bunun düşündüyünüzdən artıq vaxt aparacağına hazır olun. Şəxsi münasibətlərdə yaranmış problemlərin həlli ilə bağlı mühüm xəbərlər ala bilərsiniz. Ehtiyatlı olun, düşünməmiş addım atmayın. Qız, həyatınızda köklü dəyişikliklərə nail olmaq istəyirsiniz? Bugün işə başlayın. Situasiyanı dərindən hiss etməyə çalışın. Mövqeyinizi, məntiqinizi arqumentlərlə dəstəkləyə bilməsəniz də irəliləyin, aktiv olun. Boş dayanmayın. İntuisiyanız güclüdür. Az sonra baş verə biləcək hadisələri qismən də olsa təxminləməyə çalışın. Günün ikinci yarısında orijinal ideyaları, maraqlı təklifləri olan insanlar sizə müraciət edəcək. Səfər və səyahətlər üçün əlverişli zamandır. Yolda xoş təəssüratlarla qarşılaşa bilərsiniz.
Tərəzi, yaxşı çalışa bilərsiniz. Peşəkar məsələlərin ötəsindən gəlmək üçün var gücünüzlə çalışın. Şəxsi münasibətlərdə müsbət təmayüllərin təsiri azdır. Sevdiyiniz insanla təmasda ciddi fikir ayrılığı və ya ixtilaf yarana bilər. Güzəşt əldə etmək, ortaq məxrəcə gəlmək çətinləşir. Günün ikinci yarısında hadisələrə süni təkan verməyin. Az sonra yeni şərtlər yaranacaq. Yeni məlumat əldə edəcəksiniz. Sövdələşmə və ya razılaşmaya nail olmaq mümkündür. Alış-veriş üçün münasib vaxtdır. Bədxərclik etməyin, pullarınızı ağılla xərcləyin. Uzaq perspektivlərlə bağlı planlar qurmaq olar. Situasiyanı ciddi təhlil edin, durumun mənfi və müsbət yönlərini dəyərləndirin. Əqrəb, şəxsi münasibətlərdə pozitiv dəyişikliklər ola bilər. Yaxınlarınızla təmasda harmoniyaya can atın. Sevdiyiniz insanları anlamağa, onları dinləməyə çalışın. İşlərinizdə ertələməyə və ya təxirə salmalara yol verməyin. Ev işləri, yaşam arenalarında yeniliklər üçün əlverişli zamandır. Kulinar eksperimentlər uğurlu olacaq. Günün ikinci yarısında fəaliyyətinizdə ciddi irəliləyiş olmayacaq. Hətta ən kiçik uğurlarınız belə yaxın ətrafınızdakı insanlardan birində hədsiz paxıllığa səbəb olacaq. İşdə rəhbərliklə mübahisə etməyin. Ox atan, ehtiyatlı olun. Travmalar, zədələr riski var. İtkilər, xoşagəlməz hadisələr istisna deyil. Tək başına çalışmaqdan, şübhəli işlərə aşkar avantyuralara qoşulmaq ideyasından çəkinin. Məhkəmə çəkişmələri, hüquqşünaslarla məsləhətləşmə, əmlak məsələlərinin həlli üçün əlverişli zamandır. Günün ikinci yarısında peşəkar fəaliyyət müstəvisində uğurlar əldə edə bilərsiniz. Şəxsi münasibətlərdə problemi həll etmək üçün özünüzə kənardan baxın. Davranışınızda dəyişikliklər edin. Axşam saatlarında aktiv istirahəti seçin. Oğlaq, başqalarının problemlərini həll etmək üçün izahvi səylər göstərməyin. Öz çətinliklərin aradan qaldırılmasının yollarını düşünün. Çoxdan bəri sizə qarşı məkirli planlar quran bədxahlardan birinin öhdəsindən gələ bilərsiniz. Sürəkli mübarizə apardığınız insanı tərk islah edin. Aktiv enerjili və iradəli olun. Günün ikinci yarısında rəqiblərinizi üstələməyin variantını hesablayın. Dəvət olunduğunuz yerə qatılmaq üçün pis vaxt deyil. Maraqlı tanışlıq və yadda qalan görüş sizi gözləyir. Dolça, yaşamınızı çətinləşdirməyin. Həyatınızda əlavə problemlər yaratmayın. Dəqiq və sərras qərarlar göz qarşısındadır. Çətinliklərin həlli üçün baş sındırmayın. Sadəcə istədiyiniz variantı seçin. Qeyri-formal şəraitdə həmkarlarla görüş və müzakirə üçün münasib zamandır. Şaya və ideallardan faydalı məlumat əldə etmək olar. Dəyər verdiyiniz insanlardan günün ikinci yarısında maraqlı xəbər alacaqsınız. Qəfil dəvət ola bilər. Sadə, səmimi, təvazökar davranın. Belə də ətrafınızdakı insanların diqqətini cəlb edə bilərsiniz. Balıqlar, mürəkkəb, ziddiyyətli, qarışıq və gərgin gündür. Əhvalınız tez-tez dəyişəcək. Hər şeyə rəğmən nikbin davranın. Özünüzə əmin olun. Bədbinliyə qapılmayın. Ruhdan düşməyin. Maraqlana biləcəyiniz işi tapmaq asan deyil. Günün ikinci yarısında macera, yadda qalan istirahət istəyi yarana bilər. Fəqət bu arzu çin olmayacaq. Axşam saatlarında gəzintiyə çıxın. Bir qədər fiziki iş pis olmaz. Mənim ən sevdiyim bir məkandayım. Amma çox istərdim ki, hər verişimə burada başlayım. Bütün verişi burada aparım. Elə Ayan da gözəl mərkəzdə dayansa. Elə Ayan, ora sənə çox yaraşır. Az sonra yanınızdayım. Mütləq. Necədir aramız yeməklə? Yemək-yeməklə aram çox gözəl. Belə çəkə almaq olmaz. Gözlənir dəmə amma. Amma yemək hazırlamaqla, yəni məcburi şəkildə əlbəttə ki, hamı yemək hazırlayır. Məcburiyyətdir. Yəni, həmişə özlərinə baxmalıdırlar xanımlar. Bəli, və nə demək istəyirəm? Mən elə bir insanam ki, belə vayba düşən insanlardanım da. Vaxt, zamanım varsa, mən başlayıram nəsə hər gün yeni yeməklər hazırlamağa. Doğrudan da görürəm, mən girdim mətbəxə. Hansı yemək sizin əlinizdə daha dadlı olur? Son zamanlar balqabaq. Bəli, balqabaq supları eləyirəm, çox sevirəm. Özdə südlü suplar, yəni desert supları. Balqabaq südü sevir. Bəli, ümumiyyətlə. Mən elə sevirəm, mən xəstəsi oldum artıq. Peynirli. Yəni çox, özdə çox rahat, tez hazırlanır və çox dadlıdır. Elə olub ki, qazan hazırlamışam, 2 gün ərzində tək özüm qaşıqlamışam, bitirmişəm onu. Yəni evdə məndən başqa düzdə heç kim yemədi. Çünki onlar balqabağı elə sevmirlər. Uşaqlar çox sevmir. Qızım ümumiyyətlə sevmir uşaqlar. Balqabağı deyir, o göbələyi sevir, amma balqabağı sevmir. Mən deyirəm, bəlkə bir dəfə balqabaq supunu baş üstə hazırlayasan, biz də dadaq. Məmnuniyyət. Səndə vəziyyət necədir? Əla, hazırdır burgerlərimiz. Bir dənə göstərim sizə. Deməli, içində göbələyimiz.
marina olunmuş xiyardır. Sosumuz bayaq qeyd elədiyim kimi bunu sobaya qoyuruq. Super bir dad alınır. İndi özünüz görəcəksiniz. Neçə dəqiqə ərzində sobada olmalıdır? 5-10 dəqiqə. 5-10 dəqiqə. Ümumi çörəyin pişməsi üçün, pişməsi üçün deyil, daha qızması üçün və pendirin daha çox əriməsi üçün. Aynen. Daha gözəl. Mərci supumuz hazırdır. Buna mərci supu demək istəmirəm. Ezo gəlinlə mərcinin qarışımı. Qısına baxalım. Aha, baxın. Mən istəyirəm bunu ətləri də orada şey eləyim, qeyd eləyim. Baxaq, artıq demologiya hazırdır. Uşaqlar bu ətin dadını heç hiss eləmirlər. Küftə halında aha, olan bir ətlərdir. Küftə halındadır. Aha, küftə halında və küftənin içərisinə də kəkotu qatmışam. Ümumiyyətlə ətin dadı hiss olunmur. Ümumiyyətlə, bu strukturun içində ət dadı dəyişir. Bəli, bəli. Bu çox yaxşı üsuldur. O qədər vitamin var, dəyişir. Analar üçün çox. Bəli, ona görə mən də ana olduğuma. O ətin dadı çıxıb da olsun. Həm də qaynadılan əti bir dəfə qaynadırıq, kəfini yığırıq, sonra o suyu mən bunun içinə qatıram. Ümumiyyətlə, ətin dadı bilinmir. Mütləq verişatıra dadına baxacaq. Narvin xanımın həkimimizə sualı da var idi. Bayaqdan deyir, bir imkan eləyim, mənim də sualım var. Bir şey qeyd eləmək istəyirəm. Mənim iki rəfiqəm bu yaxınlarda siz dediyiniz əməliyyat eləyib, yəni silikon, implant. Biri elə yaxşı keçirtdi. Yəni, səhər durdu, başladı evləri süpürməyə, silməyə. O birisi elə bir həftə yerindən dura bilmədi. Mən də qeyd eləmək istəyirəm ki, yəni bir təcrübəli, qadınlarımızın hamısı təcrübəlidir, mənə gəlir. Və onların özündən asılıdır məncə. Və bir də sağalma müddətini mən sizdən öyrənmək istəyirəm. Ümumi, yəni sizdə sağalma müddəti neçə gün çəkir? Yenə o da fərdidir. Fərdidir, hə. 2-4 həftə arasında dəyişir. Pasiyentin yenə özünün sağlığından. Bəli, təbii ki, bütün əməliyyatlarda olduğu kimi cərrah neyini, cərrah əməliyyatı edir və biz əməliyyat stolundan artıq pasiyent götürüldükdən sonra yəni, biz əməliyyatı etdik və orada nə nəticə görürsə pasiyent, yəni orada nə görürsə biz şəklini çəkirik. Məsələn, budur. Və sonraki nəticə... 40% həkimin üzərinə düşür məsuliyyət, 60% insanın üzərinə. Bəli, xəstənin özündən asılıdır. Özünə baxımından, reabilitasiya dönəmində həkimin dediyi bütün göstərişlərə riayət etməsindən, burada korsetin istifadəsindən tutmuş yaranın baxımından. Yəni, və həyat tərzi təbii ki. Həyat tərzi nə şəkildə lazımdır. Təşəkkür edirik xanımlar. Bugünkü qonağımız siz oldunuz. O qədər enerji gəldi ki sizdən bizə. Mən düşünürəm ki, bu enerjini elə 5 qadın var burada. Bu enerjini biz tamaşaçılarımıza da ötürmüş olarıq. Və irəliyən verilişlərdə biz sizi yenidən gözləyəcəyik bu verilişdə. İnşallah. Şad olduq. Çox sağ olun gəldiyinizə görə. Təşəkkür edirik. Mən də qonaqlarımıza təşəkkür edirəm. Əminəm ki, bugünkü verilişimizə kifayət qədər maarifləndirici və maraqlı oldu. Bizi izləmək istəyirsə, sosial mediadan da bizi izləyə bilərsiniz. Facebook, Instagram, YouTube. İstədiyiniz mövzular da oraya yaza bilərsiniz ki, biz irəliyən dəqiqələrdə bu gözəl xanımlarla bərabər, 3 xanımla bərabər həmin mövzuları elə qonaqlarımızla bərabər müzakirə edək. Təşəkkür edirik biz izlədiyinizə görə. Ən böyük təşəkkür sizə düşür. Bir sözə demək istəyirəm. Resepləri yəni burada unudub ya da ki, izləyə bilməyən tamaşaçılarımıza qeyd eləmək istəyirəm ki, qadın çağı. YouTube saytımıza girirsiniz, bütün reseptləri oradan əldə edirsiniz. Tez bir zamanda, tez bir şey hazırlamaq istəyirsinizsə, bizi oradan izləyin, takip edin. Nərvinə inanın, çünki nərvinlərə inanmaq. Bəli, bəli. Bir də şeyinin ki, nərvinin ortasında bir sizlə sağ olaşacaq, amma biz sizi səhnəyə yola salırıq.